2018-ci il ölkəmiz üçün uğurlu il olub. Dünyada və bölgəmizdə gedən proseslərdən asılı olmayaraq, Azərbaycan uğurla, sürətlə inkişaf edib. Bunu Prezident İlham Əliyev Nazirlər Kabinetinin 2018-ci ilin sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə həsr olunan iclasında deyib. O bildirib ki, keçən ilin əvvəlində qarşımıza qoyduğumuz bütün vəzifələr icra olunub. Ölkəmizin hər tərəfli dinamik inkişafı təmin edilib. Stat. Bildiyimiz kimi, keçən il dünyanın müxtəlif bölgələrində, o cümlədən bizim bölgəmizdə çox xoşa gəlməz proseslər gedirdi. Yeni risklər, yeni təhdidlər yaranır. Əvvəlki illərdə başlanmış münaqişələr, qanlı toqquşmalar davam edir. Bir çox yerlərdə stabillik pozulur. Kütləvi etiraz aksiyaları geniş vüsət alır. Bu mənfi mənzərə fonunda Azərbaycanın uğurları özünü daha da qabarıq şəkildə büruzə verir. Azərbaycan inkişaf, tərəqqi, sabitlik ölkəsidir. Dünyada və bölgədə gedən proseslərdən asılı olmayaraq, Azərbaycan öz müstəqil yolu ilə, inkişaf yolu ilə, uğurla gedir və gedəcək. Statın sonu. Keçən il regionların 3-cü sosial-iqtisadi inkişafı dövlət proqramı başa çatdı deyən Prezident bildirib ki, bu 5 illik proqram artıqlaması ilə yerinə yetirilib. Stat. Bu proqram bizə imkan verdi ki, bölgələrdə infrastruktur layihələrinin icrası daha sürətlə getsin. Yüz minlərlə yeni iş yerləri, yeni sənaye müəssisələri yaradılsın. Kənd təsərrüfatı daha sürətlə inkişaf etsin. Bir sözlə, regional inkişaf proqramının çox böyük əhəmiyyəti və gözəl nəticələri var. Bu il biz regionların 4-cü sosial-iqtisadi inkişaf dövlət proqramını qəbul edəcəyik. Demək olar ki, proqramın əsas hissəsi hazırdır. Statın sonu. İlham Əliyev qeyd edib ki, keçən il Azərbaycan bölgələrinə 24 səfər edib. Stat. Bu səfərlər zamanı həm işləri nəzarət etmək üçün imkan yaranır, həm də yerlərdə vətəndaşlarla görüşərək onları narahat edən problemlərin həlli istiqamətində əlavə göstərişlər verilir. Rayonların sosial-iqtisadi vəziyyətinin yaxşılaşdırılması, o cümlədən infrastruktur layihələri ilə bağlı bir çox sərəncamlar imzalanıb. Bu sərəncamlar bölgələrimizdə çox böyük əks-səda verir və böyük nəticələrə gətirib çıxarır. Dediyim kimi, bölgələrə səfərlərim həm vətəndaşlarla təmasda olmaq, həm görülən işlərə nəzarət etmək, həm də gələcəkdə görüləcək işlərlə bağlı düzgün addımların atılması üçün gözəl imkan yaradır. Mən Azərbaycanın hər bir rayonunda dəfələrlə olmuşam. Ən azı hər bir rayonda 5 dəfə. Elə rayon var ki, 10 dəfədən çox olmuşam. Və bu müntəzəm səfərlərin çox böyük əhəmiyyəti var. Statın sonu. Ölkəmizdə ümumiyyətlə daxili vəziyyət, həm ictimai siyasi, həm iqtisadi sosial məsələlərlə bağlı vəziyyət sabitdir, deyən dövlət başçısı əlavə edib ki, 2018-ci il əvvəlki illərdən çox da fərqlənməyib. Ölkəmiz dinamik inkişaf yolu ilə gedib.